İki təbrizli gənc, Heyvan adında qısa filmin yönetmənliyi ilə 70-ci Uluslararası Sinefondasyon cəşvarəsində ödül qazandılar. Heyvan adında qısa film Bəhram və Bəhmən Ərkin yönetmənlikləri ilə çəkilib və Kin cəşvarəsinin Sinefondasyon bölümündə bir çox ölkələrin filmləri ilə yarışıb, ikinci seçilərək 11.250 euro dəyərində ödülü qazandı. Heyvan adında film sınırın otayına yetişmə çabasında olan bir kişi haqqındadır. Bundan öncə də bu iki başarılı gəncin Soyuq adında uzun filmləri 3 ödülə aday olmuşdu. Bu iki qardaş Güney Azərbaycanda yeni metod film çəkilmə cərəyanın başlanmasından xəbər verdilər. Türk dilində olan Soyuq film Uluslararası İranın Uşaq və Yeniyetmə cəşvarəsində ən yaxşı yönetmən, qadın oyuncu və davərlər heyəti ödüllərin qazanmışdı.